гости. Я не скажу так уж много слов. Всего лишь хочу отметить, что Майкл Джексон, его песни, душа, которую он вложил в эти песни, и он сам всегда будет жить здесь, глубоко внутри нас. Every single moment that we spend apart.
Дальше! Yeah.
senin səsinə götürdüm özümə dost qələmi bilsəydin tək necə dəyişdirdin sən öz gəlişilə bu dünyanı böyükdən tutmuş kiçiyinə kimi tanıyır o gün sənin adını sən gedən günü uşaqlığı bitdi qaldı ancaq xatirələr Michael Jackson kimi ikinci bir adam bundan sonra çətin gələr
Think about the generations that say that they want to make it a better place for the children and our children's children, so that they know it's a better world for them. And think they can make it a better place.